Faydalı qazıntı yataqlarımızın qanunsuz istismarının dayandırılması tələbiylə Laçın-Xankəndi yolunda etiraz aksiyası 112 gündür ki, davam edir. Aksiyadan son məlumatlar əməkdaşımız Elnur Tofiqdən öyrənəcəyik. Salam Elnur, sizi eşidirik. Salam Ruslan, bir daha hər vaxtınız xeyirli olsun. Sizi tamaşaçılarımızı yenidən salamlayırıq. Bəli, artıq 112-ci günün demək olar ki, çox hissəsi geridə qaldı. Laçın-Xankəndi yolunun Şuşadan keçən hissəsində isə etiraz aksiyaları hələ də davam etməkdədir. Yenə şüarları eşidirik və ödənməsə də tələblər rəli sürülür. Tam 112 günlük dinç mübarizə və mücadilənin nəticəsi olaraq tələblər hələ də ödənməmiş qalmaqdadır. Ruslan, onu da bildirim ki, ötən günlərdə olduğu kimi bu gün də aksiya iştirakçıları humanitar məqsədli keçidlərə tam şərait yaratdılar. Yəni yol humanitar keçidlər üçün açıq saxlanıldı və bu saata qədər artıq 69 avtomobilin keçid Dini qeyd almışıq ki, onlardan da 23-ü Beynəlxalq Qızılxaç Komitəsinə məxsus avtomobillər oldu. Həm Xankəndinin Laçın istiqamətinə, həm də Laçından Xankəndi istiqamətinə hərəkət etdilər və hər zaman olduğu kimi yenə onların içərisində ərazimizdə yaşayan erməni əsilli vətəndaşların olduğunu gördük və əsasən də Beynəlxalq Qızılxaç Komitəsinin avtomobil karvanının içərisində yük maşınları da vardı ki, humanitar yükləri Xankəndi istiqamətinə aparırdılar və yerdə qalan 46 avtomobil isə ərazilərimizə müvəqqəti dayanan Rusiya sülh məramlı kontingentinə məxsus təminat təşkilat avtomobilləri oldu və bunların da çox hissəsi əsasən Laçından Xankəndinə istiqamətlənən avtomobillər oldu. Yəni bu cür keçidlər üçün aksiya iştirakçıları tam öz şəraiti yaradırlar, amma bildirirlər ki, bizim tələblərimiz hələ də ödənməyib və geridə qalan xəbər saatına qeyd etdim, biraz öncə bura xarici media nümayəndələri də gəlmişlər. Yəni Slovakiyadan olan iki jurnalisti biz burada gördük. Onlar da aksiyanı işıqlandırmaq üçün burada oldular və iştirakçılarla söhbət etdilər. Ərazidə baş verən hadisələrlə bağlı məlumat toplamağa çalışdılar və belə deyək, çəkilişlər apardılar. İndi onların hazırlayacağı materiallar hansı səpkidə olacaq, biz bunu deyə bilmərik. Bir onu deyə bilərik ki, artıq 112 günlük belə deyək, aksiyanın nəticəsi olaraq artıq bura media, xarici media nümayəndələrinin də səfərinin şahidi oluruq və 112 gündür ki, elə bu aksiyanın keçirildiyi yol qanunsuz yüklərin daşınması üçün bağlıdır. Baxmayaraq ki, humanitar keçidlər buradan reallaşır. İştirakçılar çox iddialıdırlar və bildirirlər ki, tələblər yerinə yetirilən günə qədər bu dinç mübarizəni davam etdirəcəklər. Ruslan, mənim çatdıracaqlarım bunlardan ibarət idi. Sözü yenidən sizə veririk. Nur, təşəkkür edirik məlumatlara görə. Ümid edirik ki, iştirakçıların tələbi yerinə yetiriləcək.